Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Bu videoda mən sobada bişirdiyim ördək qızartması reseptini sizinlə paylaşacağam. Əvvəlcə ördəyi doğrayıram. Doğradıqdan sonra yuyuram. Sosu üçün zövqə görə duz, qara istiot, sarı kök, sirkə və duru yağ əlavə edib qarışdırıram. Ətləri sobanın tavasına düzüb, daha sonra sos əlavə edib qarışdırıram. Üzərinə birbaş 4 hissəyə bölünmüş soğan və dəfnə yarpağı düzüb 250-300 dərəcədə bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və kanala abunə olmağı unutmayın.